bugün necə olmalıdır? Vətəndaş münasibətiylə, vətəndaş məmur münasibəti necə olmalıdır? Kobudluq edənlər necə cəzalandırılmalıdır? Bütün bunları da araşdırmışıq, növbəti sujetdə biləcəyiz. Keçən il dövlət qulluqçularının etik davranış qaydaları haqqında qanunun müddəalarının tələblərini pozan 1245 dövlət qulluqçusu barədə intizam tənbih tədbiri tətbiq edilib. Həmin intizam tənbih tədbirlərindən 1044-ü mərkəzi icra hakimiyyət orqanları və digər dövlət qurumlarında, 201-i isə yerli icra hakimiyyət orqanlarında qulluq edən dövlət qulluqçuları barədə tətbiq edilib. Bu tədbirlər hər biri müxtəlif səbəblərdən görülüb. Mütəxəssislər bildirir ki, dövlət qulluqçularının etik davranış qaydaları haqqında qanunda da qeyd olunan müəyyən qaydalar var ki, dövlət qulluqçuları həmin qaydalara əməl etməlidir. Məmurun vətəndaşla vicdanlı yanaşması olmalıdır. İnsan hüquq və azadlıqlarına hörmət etməlidir. Vətəndaşların ləyaqət hissinə hörmətlə yanaşmalıdır. Fəaliyyətində əgər maraqlar toqquşması varsa, etik dilemmalar yaradılırsa, etik dilemmalarla bağlı qanuna müvafiq qərar qəbul etməlidir. Əgər bununla bağlı hər hansı bir mübahisəli vəziyyət varsa, yuxarı və rəhbərinə məlumat verməlidir. Millət vəkili Razi Nurullayev deyir ki, dünya təcrübəsində hər iş ili müddətində məmurlara vəzifə səlahiyyətləri ilə bağlı müəyyən təlimlər keçirilir. Lakin bizdə bununla bağlı müəyyən problemlər var. Bəzən, məsələn, deyək ki, bir 60 yaşlı bir məmura 22 yaşlı bir mütəxəssis gəlib dərs keçə bilər. Onlar özlərinə bunu, deyək ki, şəxsiyyətlərini alçalmış kimi hiss etmirlər. Yəni onlar bunu özlərinə sığışdırırlar. Amma bizdə deyək ki, bir 50-60 yaşlı bir deyək ki, mütəxəssislərə yaxud vəzifəli şəxslərə gəlib 22 yaşlı bir təlimçi təlim keçib nəsə necə eləmək lazımdır öyrətsə onu qəbul eləməzlər. Salondan dövüb qovarlar. Şəffaflıq Azərbaycan təşkilatının icraçı direktoru Əlməmməd Nuriyev deyir ki, dövlət orqanları tərəfindən etik davranış qaydalarının pozulması ilə bağlı müntəzəm olaraq inzibati tənbih tədbirləri həyata keçirilir. Amma bu da yetərli deyil. Əgər etik dilemma qarşısında qalırsa dövlət qulluqçusu, o hər şeydən əvvəl düşünməlidir ki, mən bu hərəkət, hansı hərəkəti seçməliyəm, seçim imkanı var. Və bununla daxili bir test aparmalıdır. Mənim bu hərəkətim hüquqa uyğundurmu? Və yaxud da ki, mən onu həmin adamın yerində olsa, mənə qarşı belə davranış olsaydı, mən necə özümü hiss eləyərdim? Yəni, bütün bunlar dövlət qulluqçusu, bu təlimlər zamanı bunlar hamısı təlqin edilir, öyrədilir. Bizdə demək ki, müdür çağırır, göstəriş verir ki, bax, bu cür şəkildə davranın, belə eləyin, etməyəni cəzalandıraram, insanlarla yaxşı dolanılın, sözlə deyir, çıxır, gedir. Amma konkret olaraq, konseptual yanaşma yoxdur. Konseptual yanaşma olmayandan sonra, bu institusionallaşma olmayandan sonra, bu bir təsisata çevrilməyənə qədər də təbii ki, o problem olaraq qalacaq. Mütəxəssislər ölkəmizdə etik infrastrukturun yetərli səviyyədə olmadığını və etik komissiyanın yaranmasına ehtiyac olduğunu bildirir. Bu etika komissiyası yaradılarsa, həm dövlətin etik davranış qaydaları ilə bağlı prosesin daha da inkişaf etməsinə yeni töhfələr verə bilər. Həm də eyni zamanda bu prosesdə o təlimlərin hazırlanması, modulların hazırlanması doğrudur. Bu istiqamətdə Dövlət İmtahan Mərkəzi xeyli işlər görmüşdür, amma daha geniş, daha sistemli yanaşmanı tətbiq etmək mümkün ola bilər. Qeyd edək ki, mərkəzi və yerli icra hakimiyyət orqanları, habelə digər dövlət qurumlarında tətbiq edilən 1245 intizam tənbih tədbirindən 887-si töhmə, 304-ü dövlət qulluğundan azad edilmə, 34-ü vəzifə maaşının azaldılması, 11-i ixtisas dərəcəsinin bir pillə aşağı salınması, 4-ü həmin təsnifatdan olan, lakin vəzifə maaşı aşağı olan vəzifəyə keçirilmə, 3-ü isə daha aşağı təsnifatdan olan vəzifəyə keçirilmə olub.